Hamiye salam dostlar. Bugün yeni bir video ile karşınızdayız. Yeni videomuzda size idman eləyərək size bunu göstereceğiz. İndi idman hansı idmanlarla məşğul olacaq Eldəniz bəy? Siz de idman baxımından təcrübəlisiniz mən bilən. Mən de salamlayıram. Privet всем дорогие друзья. Bugünkü idmanımız yarışacaq demək olar ki, hərdindən yarışacaq, görək kim qalib gələcək, kim udacaq. Bəli. İndi biz sınaq keçirəcəyik, yarışacaq, onu sizlərə təqdim edəcəyik. Bəli. İndi məncə birinci başlayaq adjiman eləməkdən, jimlə. Necə istəyirsiniz? İndi yol böyükün olduğuna görə... Buyur. Buyurun, yol böyükündür, özü də dediyi kimi, bəli. İndi sən də orada başlayın. Su içərsən, su da kiçiyindir. Bəli, bəli, su içərsən. Boş dayan. Yaxşı, ben... Sən sayarsan. Bəli, sayarsan. Buyur. Bir, iki, üç, dört, beş, altı, yedi, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25. Gördünüz mü? 25 tane daha. 25 tane elədi, heç yer olmadı gördüyünüz gibi. 30. Yaxşı, 30 deyək biz buna. 30 olsun. İndi görək, mən neçəsini eləyəcəm. Görün, yaşı yəni ən azından məndən çox böyükdür. Amma gördüyünüz gibi 25 tane elədi. Və idman elədikdə nəfəs kontrolü deyilən bir şey var ki, nəfəsinizi düz kontrol eləməlisiniz. Yəni, nəfəsinizi yerli yerində buraxmalı və nəfəsinizi almalısınız. Yoxsa bunun ürəyə və orqanlarınıza ziyanı var. Bunu da məsələn indi Eldəniz bəy... İdmanın amma xeyirli cəhətləri çoxdur, xeyirli cəhətləri çoxdur. Bəli, ona söz yox. Xeyirli. Ona görə buyur səhəri yoxlayaq görək sən. Hər gün səhər idmanınızı eləməyi yaddan çıxarmayın. Səhər-səhər süt içib idmanınızı edin. İndi başlayaq. Süt içib. Görəm 5 dənə gecək. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 27. 27 yarım demək olar məni keçdi, demək olar 3 keçdi. Bu da deməkdir ki, halal sənə. Həla 28 və demək olar ki, məndə 30 demək fərq budur. 28-30 uddum. 28-30. Gördüyünüz kimi, 28, mənəm 30, Eldəniz bəy və mən uddum. Həh, indi başqa idman növü ilə... Sınıyaq, başqa idman növü ilə sınıyaq. Bəlkə... Bəsdir. Bəlkə qol gücümüzü sınıya bilərik istəyirsən. İstəyirsənsə, qol gücü sınıyaq. İstəmirsən. Sən bir dəqiqə burada dur, mən gətirim. Nəyi? Özdə. Və dostlar, gördüyünüz kimi bu mənim YouTube kanalımdır, Xəbər Anı. Bu, indi gördüyünüz videoda bu kanalda yayımlanır. Bu kanalda abunə olub, videolara like atmağı da yaddan çıxarmayın.
çoxlu bu kanalda xəbərlər var və xəbərlər davam edəcək. Bəzi rus xəbərləri də var. Əgər istərsəz ona da baxa bilərsiniz. İndi isə qol gözü sınamağa keçək. İndi görək kim yıxacaq. Sala çöşəyə düşdük. Və indi başlayırıq. İndi sayın, siz sayın istəyirsinizsə. Sayın elədən ücrək, siz sayın. 1, 2, 3. Sayın elədən ücrək, siz niyə belə sayırsınız? Mən elə gəlir niçiyə. Niçiyə. Heç kim yıxa bilməz də qoymur. Yo, yo, yo. Niçiyə. Əslə, muskularımız patlayacaq deyəsən. Məncə niçiyə. Məncə də. Yorum, şəhərlər sizindir. Yorumu siz deyə bilərsiniz. Girib kanalda yorumları bildirin bu videonun altından. Sizcə kim mutlu və yəni nə tər oldu, yəni niçiyə mi oldu? Fikirlərinizi deyin. Fikirlərinizi bildirə bilərsiniz. İndi dostlar, sağ olun videonu izlədiyinizə görə. Əgər bu videonu bəyənsəz və kanala abunə olsanız, belə videoların davamı gələcək. Atamla daha çox video istəyirsinizsə, kanala abunə olub videoları bəyən. Fikirlərinizi yazın, sağ olun. Şirinizi yazın, kanala abone olun. Sağ olun, selamat kalın.